İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Jirinovski yeni il ərəfəsində Ukraynanı bombalamağa çağırıb. Kanalaz Rusiya mediasını istinadla xəbər verir ki, dünən dekabrın 27-sində LDPR partiyasının lideri Vladimir Jirinovski ağlasığmaz çağırış edib. O, Ukraynanı yeni il bayram gecəsi bombalamağa çağırıb. Sadəcə dekabrın 31-dən yanvarın 1-nə keçən gecə Ukraynanı bombalamaq lazımdır. Saat 4-də, səhər 5-də. Hamısı sərxoş olacaq, hamısını bombalamaq lazımdır deyə seçməklə bombalamaq, onları qorxutmaq üçün kimisə cəzalandırmaq lazımdır deyə Jirinovski deyib.